uzun müddetli gayrimaddi aktivler. Önceki videolarımızda da bildiğimiz gibi uzun müddetli aktivler maddi ve gayrimaddi aktivler ayrılır. Maddi aktivlere fiziki formaya mahsus nakliyat vasıtası, avadanlık, bina tikili vesaire kimi aktivler ait olduğu halde gayrimaddi aktivlere ise lisensiya, program teminatı, patent vesaire bu kimi fiziki forması olmayan aktivler ait. Maddi aktivler önceki videoda danışmıştık. Bu videoda gayrimaddi aktivler hakkında danışacağız. İlk önce aktif kimi tanınması için aşağıdaki şartlar ödemelidir. 1. Şirkete gelecekte iktisadi fayda verilmelidir. Yani siz herhangi bir icazı veya lisans alırsınızsa bu lisans mevcutluğu size müeyyen faaliyete icazı verir ve neticede siz gelir elde edersiniz. 2. Aktif şirket tarafından idare olunmalı. Yani lisansiyadan sadece siz istifade edeceğiniz tasdiklenir. 3. Diğer aktivlerden ayrılmalıdır. Bu ne demektir? Tesevvür edin ki siz ağır teknika ve ondan istifade için lisansiyayı alırsınız. Ve her ikisini birlikte 150 bin pul harcanır. Lakin ayrı ayrılıkta kıymet çıkarmak mümkün değil. Sual yaranır. Bu zaman lisensiyayı gayrimaddi aktif kimi tanımak olar. Gelin şartlarımızı nezerden geçirelim. İlk iki şart okey olsa da sonuncu şart ödenilmediği için lisensiyanın ayrılıkta aktif kimi sayabilmelik. Şimdi şartı değişip tesevvür edelim ki biz bu aktive birbirinden ayrılıkta yani avadanlığa 130 ve lisensiyeye 20 bin almış. Bu zaman kıymeti ayrılıkta müeyyen edilebildiği için üçüncü şart da ödenir. Ve biz bir lisansiyanın 20 binlik aktif kimi geri edebiliriz. Gayrimaddi aktivlerin yaranmasına göre iki cür olur. Satın alınmış ve şirketin özü tarafından yaratılan. Yani internal carry. Satın alınmışlara program teminatı, lisansiyalar, misal gösterdiği halde özü tarafından yaratılanlar, goodwill, brand adı, müşteri siyasi, misal göstermeye var. Satın almışlar her üç şartı ödediği için aktif kimi kayda almış. Diğerleri ise ilk iki şartı ödediği halde üçüncü şartı ödemiş. Çünkü şirket işledikçe brand adı, müşteri siyasi formalaşır. Lakin biz onların değerini tayin edebilmedik. Bu sebepten öz hesabına formalaşanları aktif kimi tanımak için research and development cost, yani tədqiqat ve təcrübə konstruksiyon işleri xərclərindən istifadə etməliyik. Daha yaxşı başa düşmək için misal verir. Təsəvvür edək ki, şirket yeni növ dərman hazırlayır. İlk öncə tədqiqat işleri için bir mütəxəssis ayrılır. Tədqiqat için mütəxəssis, əmək haqqısı, digər ölkələrə təcrübəni öyrənmək için səyahət xərcləri vesaire xərclər çəkilir. Sonra testlere aparmak için laboratuvarı icraya götürür. Növbəti mərhələdə laboratuvarda işlemek için mütəxəssislər işləyir. Sonraki mərhələlər isə yeni yaradılmış reseptin test mərhələləridir, hansı ki onlara da xeyli xərc çəkilir. Təsəvvür edək ki, prosesin hər mərhələsinin nəticələri idarə heyətinə status barədə məlumat verir. Və məlumatlar əsasında idarə heyəti tərəfindən proyekt ilə bağlı qərarlar qəbul olur. Və əvvəl de dediğimiz kimi her mərhələnin icrası için müəyyən xərc tələb edir. Təsəvvür edək ki, bütün bu proseslər başlarında hələ proyektin mənfəətli olacağı məlum deyil. Lakin ikinci mərhələdən sonra idarə heyəti verilmiş hesabatlara əsasən əmin olur ki, proyekt uğurlu olacaq. Və qərar verilən ana qədər olan xərclər toplanaraq mənfəət zərər hesabatına xərc kimi yazılır. Qərar verildikdən sonra çəkilən xərclər isə toplanaraq kapitallaşdırılır. Digər sözlə desək, qərar qəbul olunana qədər ki, xərclər research cost, yəni tədqiqat xərcləri, sonraki xərclər isə development, yəni təcrübə konstruksiya işlərinə aid edilir. Research cost birbaşa mənfəət zərər hesabatına yazıldığı halda, development cost kapitallaşdırılmış məbləğin məhsulun istifadə müddətində bölünərək amortizasiya xərci kimi
mənfəət zərər hesabatına yazılır. Yekun olarak cari dövrdə qeyri-maddi aktiv ilə bağlı tanınan xərc, research cost və development cost'un hesablanmış amortizasiya ayrımıdır. Sonraki 4 ildə isə yalnızca amortizasiya ayrımları xərc kimi yazılır. Videonu bəyəndinizsə, like edib kanala abunə olmağı unutmayın.